Bağla üzünə, üç gün ona su vermə. Üç gündən sonra yaxınlaş o qapını aç. Nə desən ona razı olacaq, tək ki ona o sudan bir qurtum verəsən. Bu cürdür ya. Nə şərt desən razı olacaq. Hacı üzr istəyirəm, qurban olaram sənə. Hər kim susuz olsa, içəcək olsa da damla, dəryanı məhdəl qoyub, aşurada səhqa. Fərat çayının məhdəl elədi Həzrəti Əbəlfəs. Fərat çayı başladı fəxr eləməyə, mənəm mənəm deməyə. Necə ki, alimimiz dedi ya, ki mənəm mənəm demə. Fərat çayı başladı digər çaylara baxaraq mənəm mənəm eləməyə. Dedi, baxın, əlinin o qeyrətli Əbəlfəzi susuzdur. Dodaqları ətşandı, indi yaxınlaşır mən tərəfə. O uzun qollarından bir ovuc su götürər, içər. Başladı fəxr eləməyə, mənəm mənəm deməyə. Amma Həzrət Əbəlfəz su içməyə gəlmirdi, Fərata göstərirdi onu. Fərata sübut edirdi, neyi? Hər kim susuz olsa, içəcək olsa da dərya, hər kim susuz olsa, içəcək olsa da damla, dəryanı məhdəl qoyub aşurada səhqa, doldurdu içə ovcuna su, içmədi əmma. Ağa, ovcunda götürdü suyu, içmədi. İçməməyindən əlavə də bir iş gördü. Allahdan gör nə istədi. Üzr istəyirəm, alim məhsəridir. Biri xəstələnəndə, o qardaşımızın ziyarətinə gedəndə nə deyirik? İlk sözümüz bu olur. Qardaşına rahat olma. Günahlarının kəffarəsidir. Allah səni xəstəliklə çıxardır. Yaxşı görən bu haramın kəffarəsi olduğu kimi halalın da kəffarəsi var. Bir sualdır. Həzrəti Əbəlfəz o Fərat çayına yaxınlaşıb ovcu ilə götürdüyü suyu əgər ağa içsəydi haram idi ağaya. Əsla halal idi amma içmədi. Ondan əlavə gör nə dedi. Dedi ya Rəb, ey məni yaradan uca Allah, ilahi, bu uzun qollar ki vermisən mənə. Ey məni yaradan Allah, bu uzun qollar ki vermisən mənə, ilahi istəmirəm. Al bunları məndən Əbəlfəz, niyə? Dedi, ya Rəb, istəmirəm bu qolları. Əbəlfəz, niyə? Əbəlfəz, bu uzun qollara İmam Hüseynin balalarının ehtiyacı var. Ağa, niyə istəmirsən? Dedi, ya Rəb, istəmirəm. Al bu qolları məndən. Əbəlfəz, axı, niyə? Dedi, ya Rəb, ey məni yaradan Allah, bu uzun qollar ki vermisən mənə, bunları məndən al. Çün bu qollar Fərat çayının sərinliyin hiss eləyib. Amma Hüseynin balaları xeymələrdə susuzdur, ətşandır. Mən bu uzun qollarla Hüseynin balalarını qucaqlaya bilmərəm. Hüseynə qardaş deyib onu qucaqlaya bilmərəm. İstəmirəm bu qolları. Verdi halalının kəffarəsini. Hər kim susuz olsa, içəcək olsa da damla, dəryanı məhdəl qoyub aşurədə səqqa, doldurdu içə ovcuna su, içmədi əmma. Qeyrət dedi ki, iç. Əqilsiz qeyrət olar, əsla. Əqli idi ona deyən ki, denəm. Qeyrət dedi ki, iç, Əbəlfəz. 30 min ordu ilə üzbəyüz durmuşsan, düşmənlə üzbəyüz durmuşsan, ağa iç bu sudan. Qeyrət gör nə deyir? Deyir, ağa iç bu sudan, qoy bədənində güc qüvvət olsun. Qeyrət dedi ki, iç, döyüşə talqətin olsun. Əbbas dedi, qeyrətə deyir. Əbbas dedi, əsxərdən utan, qeyrətin olsun. Necə mən bunu içərəm? İndi qeyrət şairə deyir ki, şair, Həzrəti Əbəlfəz məndən əlin çəkdi, yapışdı Fərat çayına. Allah nəsib eləsin, gedəsən Kərbəlaya,
O Fərat çayının kənarında durasan baxasın o Fərat çayına. Allah nəsib eləyib bizə inşallah. Qismət olsun oktyabr ayının 12-sində ya 13-ündə inşallah ki ziyarətimiz var. Dua eləyərik sizlərdən. Allah sizə də nəsib eləsin. Gedib görəsən ki 1400 il bundan qabaq Həzrəti Əbəlfəzin Fərata dediyi sözlər hamısı dənəbədənə düzdür. Görən Əbəlfəz Fərata nə dedi? Görən Əbəlfəz nə dedi? Sən boş-boş axırsan. Fərata söylədi Səqqa. Dedey Fərat, sənin axmağın heç bir xeyri yoxdur. Sən boş-boş axırsan. Fərata söylədi Səqqa. Birdən məni Allah yaradıydı belə dərya Fərat. Bir yolla açıb xeyməyə savrı yeni macra. Bir yol tapardım. Bir yol tapardım Fərat. Bir yolla açıb xeyməyə savrı yeni məcra zəhra bağının güllərin. Əl an suluyardım o körfə balaları, susuz balaları suluyardım. Bir yol tapardım. Fərat, əgər bu işi görə bilməsəydim, əks halda xəcalətdən ölərdim. Quruyardım. Fərat, utanmırsan, hələ də axırsan. Fərat, hayan axırsan sən. Fərat. Körpə balalar, susuz balalar bu yandadır. Fərat, sən ha tərəf axırsan, hayan axırsan. Elşən, de görüm dərk elədin kimdir Əbəlfəz? Elşən, de görüm dərk elədin kimdir Əbəlfəz? Qeyrət ona şagirddir, müəllimdir Əbəlfəz. Allah dediyi hər sözə təslimdir Əbəlfəz. Şeiri qoydum kənara. İki misrası qalıb, bu misra hamımıza aiddir. O məqama düzdür heç birimiz yetə bilmərik, amma o məqamdan biraz aşağı yetə bilərik. Bir pillə aşağıda ola bilərik o məqam. Həzrəti Əbəlfəzin məqamından bir pillə aşağı gələ bilərik. Necə? Qulaq as. Allah sözünə hər kim ola qəlb ilə təslim, Allahın bizə göndərdiyi müqəddəs Quran-ı Kərimin ayələrinə dəqiqliyi ilə kim riayət eləsə, Allah sözünə hər kim ola qəlb ilə, eşq ilə təslim, qeyrət ona şagird olacaqdır, o müəllim. Allah bu günümüzü mübarək eləsin. Vaxtınızı əgər uzatdımsa, baş ağrı elədimsə, üzr istəyirəm. İnşallah, ayaqlarım gördüm ki, eşqim var, məhəbbətim var, mövlud günüdür. Gözəl bir dənə yeni ilahi surut oxuyarıq ağamızın şəninə, İmam Rıza Aleyhisselamın şəninə. Amma bahəm, bahəm bir yerdə oxuyacaq. Əgər eşqim varsa, əgər ürəyim məşəd istəyirsə, Kərbəla istəyirsə, əgər istəyirsən ki, İmam-ı Zəman da sənə əhsən desin, çün ağa İmam Rızanın o lənətə gəlmiş məmunun vaxtında əhsən deyəni az idi. Qoy İmam Zaman sənə əhsən desin ki, əhsən sənə. Əmim İmam Rızaya nə qədər məhəbbətim var. Əgər istəyirsən savab aparmaq, qoşularsan bizə. Səsvə qurban, məşəddə deyəsən, yeni ilahi deyəsən, utanma.
kəslər tanısın ki, onların İmam Rıza kimi ağrısı yoxdur. Onların şimilləri, yitirdləri, maviyələri var, xoş sizin ağrınıza. Sizin İmam Rıza kimi, 14 məsum kimi rəhbərləriniz var inşallah. Utanma. Ya Rıza canım, sənə qurbanım. Ya Rıza canım, sənə qurbanım. Sənə qurbanım. Mövlasısan ömürlərin, elmin böyük, səbrin dərin. Mövlasısan ömürlərin, elmin böyük, səbrin dərin. Dayağısan qəriblərin, dayağısan qəriblərin. Canım Rıza, canım Rıza, canım Rıza, canım Rıza. Ya Rıza canım, sənə qurbanım. Ay maşallah. Ya Rıza canım. Bir de bir de. Ya Rıza canım. Ay maşallah. Alem senen olsun fedam. Tek sen adın ruha gida. Alem senen olsun fedam. Tek sen adın ruha gida. Şiir diğer dilden nidan canım. Rıza canım Rıza, canım Rıza, canım Rıza. Ya Rıza canım, sana kurbanım. Ya Rıza canım, uça uça kurban olalım sana. Ya Rıza canım, sana kurbanım. Ya Rıza canım, sana kurbanım. Adın Rıza yetmem bey, ruhun şefa yetmem bey. Adın Rıza yetmem bey, ruhun şefa yetmem bey. Nurun vila yetmem bey, nurun vila yetmem bey. Canım Rıza, canım Rıza, canım Rıza, canım Rıza. Ya Rıza canım, sana kurbanım. Ya Rıza canım. Ya Rıza canım. Ay maşallah bir de. Ya Rıza canım. Ey Müstefa'nın cilvesi, ey Nuri Heyder şölesi. Ey Müstefa'nın cilvesi, ey Nuri Heyder şölesi. Gülzari Zehra meylesi, Gülzari Zehra meylesi. Canım Rıza, canım Rıza, canım Rıza, canım Rıza. Ya Rıza canım, sana kurbanım. Ya Rıza canım. Sana kurban. Sesinin sedası bir yerde. Ya Rıza canım. Ziyaretinde diyorsan bir de. Ya Rıza canım. Uca uca utanırsan bir yerde. Ya Rıza canım. Ay maşallah bir de. Ya Rıza canım. Kulak as kulak as. Ey dertlere derman ağam, sert çeşmeyi iman ağam. Ey dertlere derman ağam, sert çeşmeyi iman ağam. Canım sana kurban ağam, canım sana kurban ağam. Canım Rıza, canım Rıza, canım Rıza, canım Rıza. Ey Rıza canım, sana kurbanım. Sana kurbanım. Ay maşallah. Ya Rıza canım, sana kurbanım. Ay Ehsen, kulak as kulak as, güzel söz diye. Beh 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 beh. Mevlasısan müminlerin, elmin büyük, sabrin davrin. Mevlasısan müminlerin, elmin büyük, sabrin derin. Dayağısan gariblerin, dayağısan gariblerin. Canım Rıza, canım Rıza, canım Rıza, canım Rıza. Ya Rıza canım, sana kurbanım. Ya Rıza canım, sana kurbanım.
canım, ya Rıza canım, sana kurbanım. Dört nefer dehride peygambere çok benzer idi. Dört nefer dehride çok, dehride peygambere çok benzer idi. İki beyt okuyacağım sana, eyleşim yere. Dört nefer dehrinde peygambere çok benzer idi. Evveli öz balası Fatime-i Ether idi. Dört nefer peygambere dehrinde çok okşar olur. Azlarımız mehzlerinde okuyacağım, onlar da tesliq edildiler. Dört nefer peygambere çok okşayıp, eşk ile bu beyte. Dört nefer dehrinde peygambere çok benzer idi. Evveli öz balası Fatime-i Ether idi. İkiminci semeri kalbi Hüseyin Ekber idi. İkiminci semeri kalbi Hüseyin Ekber idi. Üçüminci o ki aşıkların o serber idi. Adı Rıza'di, başımız efser idi. Üçümüncü o ki aşıkların o server idi. Ağadi adı Rıza'di, başımız efser idi. Buna da kıymet ver. Çatda söz okumak çok çetindi ama kolum kanadım asılır da bu söze kıymet verenlerin mehzarında okuyanda. Ama ne eşkum var, eşk ile bu beyte. İmam Rıza deyirler çok güzel olup simadan. Bak. İstirem şehrime kıymet vere sözmüş dersi. İstirem şehrime kıymet vere sözmüş dersi. Bin Züleyha'dı bizim Yusuf'a çözmüş dersi. Beh, bizim de Yusuf'umuz var da. İstirem şehrime kıymet vere sözmüş dersi. Bin Züleyha'dı bizim Yusuf'a çözmüş dersi. Ay gece aşık idi cünde cünüzmüş dersi. Şibhi Taha'dı bu Taha bunun özmüş dersi. Bilmeyen vardı Rıza'nın nete yüzmüş dersi. Bilen var. İmam Rıza'nın ne kadar müş dersi var. Bilen var, dursun desin ki ben bilirim İmam Rıza'nın ne kadar aşığı var. Bilmeyen vardı Rıza'nın nete yüzmüş dersi. Ama bir şey güzel bildik, hansını bilmirem vardı Rıza'nın nete yüzmüş dersi. Bilir uy perdeyi geybettedi düzmüş dersi. Bilir uy perdeyi geybettedi düzmüş dersi. İmam Rıza ana dilimiz diyeydi, avam dilimiz diyeydi. Bu ad günü ve gelenlerin dilinden deyirəm. Kurban olum ruhuva. Kurban olum o hərəmində dolanan cemaətə. Hərəmi gecə gündüz dolub boşalan cemaətə. O birini de deyim de. Kurban olum, o sizin dilinizden deyim kurban olaq. Hərəmin xadimlərinə, xidmət eləyənlərinə, İmam Rıza, bu aşıqların dilindən deyirəm, Almaruq Yusifi, hərçənd onu dünya bəyəni. Kaş İmam Rıza bir dəfə yuxumuza gələk, onu yuxuda görək. Kaş, o cəmalı ziyarət eləyək. Almaruq Yusifi, hərçənd onu dünya bəyənib, Hüsn-i məhşur idi Sidq ilə Züleyha bəyənib. Düz, Yusif də gözəl idi də, dəli divanası da Züleyha idi. O bizim Yusifə bax, eşk elə, sən bir Allah, bu misraya eşk elə. Almaruq Yusifi, hərçənd onu dünya bəyənib,
hüsnü məşhur idi, Sidqi ilə Züleyha bəyənib, İmam Rıza o Züleyha bəyənəndi, Səni Zəhra bəyənib. O Züleyha bəyənəndi, Səni Zəhra bəyənib. Səni Zəhra bəyənib, aşıqəm. Başımda var hərəm həvası, aşıqəm. Başımda var hərəm həvası, Kənanı Nəcər, Yusuf olsa ağası, Şiələrim vardı gözəl rızası, Şiələrim vardı gözəl rızası. Hər kim istəyər iki yavrum da tapsın nicat. Hər kim istəyər iki dünyada tapsın nicat. Bu gözəl bayram günündən, bu gözəl mövlud günündən ay hazətini almaq istəyən. Ay qəlbində nə diləyilə gəlibsə onu almaq istəyən, bu gözəl mövlud günündən Muhammed Ali Muhammedə göndərsin ucalı salavat. Ve Ali Muhammed özür istəyirik alimlər. Seyyidə Zöhdə gəl səvab olsa məhəbbətin günah, öyle günah için o yüz böyle sevabiden keçer. Allah bu bayramı mübarek eylesin inşallah. Hal-hazırda hediyelerimiz vardı ve hediyelerimiz de belədə her mevludda hansı Əhl-i Beytin nümayəndəsinin mevlududursa onun adının daşıyıcılarını hediye sahibi olurlar. Birden onun adını da daşamasa gerek bir tane imamdan, peygamberden bir hədis düşün ki, keçən dəfə Hacı Dayət Əmin nəvəsi heç nə bilmədi, dedi salavat Məhəmməd Ali Məhəmmədə aldı bir dənə hədiyyə çıxdı. Allahumma salli ala Məhəmməd və Ali Məhəmməd. Qurban olsun. Hacı Zahir deyir ki, mənim adım Hacı Zahirdir, amma cəmaatın el arasında rıza deyilmiş. O bir də rəhmətli bir kişi vardı, deyərdi ki, Cənab-ı Əzrailə ki, mənim adım Məhəmməd, amma el oba mənə Fatımə deyir. Sən Allah deyim ona. Hacı. Allah kələyəm. Salavat zikr eləyək Məhəmməd və Ali Məhəmmədə. Allahumma salli ala Məhəmməd. Ya Allah, sözü veririk, böyülərim sən. Ha ya Allah. Ha kimin adı Rıza'dır? Ya salavat işte diye. Allahumma salli ala Muhammed ve Ali Muhammed. Siz de bize kömür göyün de ha. Muhammed Ali Muhammed salavat. Allahumma kimin adı Rıza'dır? Muhammed Rıza. Gelin indi. Bir daha var orada yaşlı utanır gelmez. Allahumma. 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 Muhammed. Allah. Adından böyle. Ha ya Allah. Allahumma salli ala Muhammed ve ali Muhammed. Sen de adın Rıza'du. Sen adın neydi? Ay maşallah Allah. Hadis diyeceksin. Aa oğulla. Bismillahirrahmanirrahim. Elhamdülillahi alamin. Errahmanirrahim. Maşum ettin. İkna sana budur. İkna sana istahın. İkna suratan müstahın. Suratan zina. Em amta aleyhim ve gayrı. Mağzuve aleyhim. Vala zuvalle. Bismillahirrahmanirrahim. Kurfallahu dahad. Allahu tisabad. Lam neyed ve lam yule. Ve lam vekili hukufan ahad. Allahümme salli ve aleyhi. Allahümme salli ala
Bismillahirrahmanirrahim. 12. imam buyurup biz sizi dua etmesekdik zalimler sizin kökünüzü keserdi. Bismillahirrahmanirrahim. İmam Rıza aleyhisselam buyurup Allah La ilahe illallah benim qalamdır. Kim o qalaya daxil olsa nicat tapar. Kim o qaladan üz döndərsə bataqlığa düşər. Qardaşımızın salamatlığına salavat. Allah rəhmət eləsin. Ya Allah kim hadis bilir gəlsin. Hacı ustadlarımız geldi inşallah. Hacı Muhtala kurban olsun. Selamatlığına selamat. Allah. Ustadlarımız geldi, biz yerimizi veriyorlar inşallah. İhtiyar sahibisi. Kimin rıza da adı gelsin kabağa. Yok daha. Kim hadis bilir gelsin ya Allah. Bismillah. Ali aleyhisselam buyurmuştur. Bismillahirrahmanirrahim. Aleyhisselam buyurmuştur. Ali aleyhisselam buyurmuştur. Büyük günahlarınızdansa küçük günahlarınızı. Büyük günahlarınızdansa küçük günahlarınızın bağışlanması için tövbe edin. Allah Akbar. Ma sallallahu Muhammed ve ali Muhammed ve til ferecum. Ya Allah. Adımı deyin evvela. Baba Ali. Maşallah. Vatil Ferecum. Bana oldu bir hadiye sen de getir. Ha ya Allah. Kardeşlerimizden kim hadis bilir gelsin desin. Ya Allah şahin olun gel göre. Ha. İmam Sadık Aleyhisselam. Bismillahirrahmanirrahim. Ahsan. İmam Sadık Aleyhisselam buyurup kim bize bir salavat gönderse cennette o bir alimlerden biri olar. Allahumma salli ala Muhammed ve ali Muhammed fatil ferecuhum. Bu balamızın salamatlığına salavat. Allahumma salli ala Muhammed ve ali Muhammed fatil ferecuhum. Ay Allah kim hadis bilir? Ya Allah kim hadis bilir? Ayşe. Ayşe'yi böylerden de gelse biz hadiyemizi mazur da hadiyeler. Kim?
Hazırmı? Bayramdır, zarafat edeceğim. Bir tane hadis eşitmişim. Bugün okumuşum. Köyüne hadislerden. Herkes bir dervişi meddahı görüp, öz karşılığını ona hediye verse, cennet diyorlar. Ben bunu bugün okumuşum. İşte bu da bir bayram zarafatı. Ali gel göre. Ya Allah. Bismillahirrahmanirrahim. Ali aleyhisselam buyurur ki, kim bana bir herif öğretse, ben ona kul olarım. Salli ala Muhammed, vali Muhammed Emrizan. Ya Allah. Allah doğru rahmet eylesin. Ya Allah. Ahmet, hadis bilmiyorsun be ya. Hadi hadi, laf çok iyi de şu hadis. Ya Allah. Salavat Muhammed ve Ali Muhammed. Deyir bir nəfərə deyirlər ki, buyur qabağa, bu günləri peşinamaz sən olacaqsan. Deyir ki, o çox get-gəldən sonra axır deyir ki, yaxşı. Gələrəm bu günləri peşinamaz mən olaram. Allahu Əkbər, başladı namaz. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil Aləmin. Ar-Rahmanir. Kəlmə kəlmə. İdğam, ixva. Hamı yerində gəlir çatır. Vəl-Azam. Getdi özündən. Ürəyə keçir. Götürürlər. Aparırlar bunu xəstəxanaya. Buna cəmadət, buna dərman filan. Ayılır. Ayılan kimi yuxudan deyir ki, lin. Bayramımız mübarək olsun. Ya Allah. Ya Allah. Bu da sana bu günkü hədiyyə. Ağalar da ki, ya Allah, bu gün nə hədiyyələr var. İnşallah. Ağalarımızın salamatlığına salavat. Allahumma. Sallala. Bismillahirrahmanirrahim. İmam Rıza buyurmuşdur ki, kim məni birinci ziyarət etmək istəsə, birinci bacımı ziyarət etsin. Bacım Məsumə xanımı ziyarət etsin. Humma salli ala Muhammed və ali Muhammed və acil fərəcəhum. Ya Allah, bizim dəbrişlər də hədis deyəcək inşallah. Salamatlıqlarına salavat. Usta mən görürəm düz deyən, əyri deyən hamısını verirsin. Usta bu hədiyyəni də. Qərib imamımızı buyurub, əleyhissalam, bəxşəyim mən, üzr istəyirəm. Buyurub ki, la ilahe illallah Allahın qalasıdır. Hər kəs onu desə, elə bilginə o qalaya daxil olub, amanda olar inşallah. Allahu Ekber! Allahu Ekber! La ilahe illallah! Allah razı olsun. Sağ olun Necip. Bayramımız mübarek. Neçə belə illəri bayramlar. Bak bir daha hediyemiz kalıp kim gelip bir daha hadis desen ona da hediye verilecek. Yaxşı söz. Bir daha Necip bunları da versin. Yaxşı söz. Gel. Bismillahirrahmanirrahim. Hamı bu hədisi deyir ki, la ilahe illallah mənim qalamdır. Kimdirsə buna daxil olar. Allahın bəsinin amanda qalar. Bura hədisin rəvayəti budur ki, bir gün İmam Rıza aleyhisselam yolla gedir, bir qrup əhlisində qardaşlarımızı görür. Olan ağanı görə bir sual verirlər ki, ey imam, yəni peyğəmbərin balası kimi qəbul edirlər, amma məsum kimi qəbul edəmirlər. Deyirlər, ey peyğəmbərin balası, cənnətə düşməyin şərtlərindən biri nədir? Yəni Allahın bəlasından amanda qalmağın şərtlərindən biri nədir? İmam buyurur ki, kim la ilahe illallah sözünü desə, Allahın bəlasından amanda qalar. İmam bunu deyib keçir, əhlüsünlər, insanlar da baxırlar, düşünürlər ki, hə, biz amandayıq, biz la ilahe illallah deyirik. Amma imam bir çatdım, atmışdan sonra dala dönür, deyir ki, düzdür, la ilahe illallah Allahın qalasıdır, amma onun şərtlərindən biri mənəm. Yəni, məni qəbul eləməmiş, siz
qalaya daxil ola bilməzsiniz. Yəni onu tam bilmirəm. O silsilət-i zəhəbdir, yəni qızıl zəncir hədisidir. Yəni belədir. Allah var. Qardaşımızın salamatlığına salavat. Allahumma sallə alə Muhammed və ali Muhammed və acil fərəcəhum. Bu qardaşımız tipin üstünün bildirki məzunlarındandır. Bu ildəki inşallah həkimdir. Bu həkim qardaşlarımızın salamatlığından salavat. Allahumma sallə alə Muhammed və ali Muhammed. Deyir bir gün Sovet hökumətinin vaxtında Komünist partiyasının nümayəndələri gəlirlər Əcnasi Zirə kəndinə. Vay Allah durun burada. Qaçırdın mənə atırım. Gəlirlər Zirə kəndinə. Bəli, kənd söhbəti çıxır bunun qabağına. Deputatlar, kəndin deputatları çıxırlar. Böyük bir dənə yığınca. Biri də durur ayağa, deyir ki, bilirsiniz bizim partiyamızın düşmənləri kimdir? Deyirlər, bəli, de, kimdir? De, Türkanlılar. Söhbət Zirədə gedirəm. Allah səndən razı ol. Mən bunun halallığını bir dənə toyda almışam. İkinci hissəsini bilirsən, indi bu partiyi keçməlidir də. Lelinin şəklini göstərir ona, partiyaya qəbul edən. Deyir ki, bu kişi kimdir? Zirəli deyir ki, mən nə bilim kimdir? Deyir, adam necə yanırsan partiyi keçsən, Lelini tanımırsan. Belə eləyir, bu ayaqtonu Lelindir bu bəyəm. Amni kişi nə de kişi bədə? Sağ ol, sağ ol. Həc Nasirin salamətçiliyinə salavat zikrini. Əcnası, sən hədiyə çatmadı. Yox, mən verdim öz hədiyəmi, deyir doktora. Bu məndən yaxşı. Hədiyə elədim ona. Bu terevi nə qədər mümkündür, bax. Bayaqları bir dənə qardaşımız, cavan qardaşımız var idi burada. İmam Rızadan nəsə oxumaq istəyirdi. Gəl burada tutsa, təşrif gətirə bilər. Ağamız inşallah bir dənə indi. Cavan etdi, suvasın naradır dünnanı. Ona ham sohbet olup söyledi bir pilanı. Dedi tarih naradır, kuh bilere kurdetta. Şimdi adam der sana bu mana. Dedi bak Süleyha sus nere usup sarsından. Koy aydını kaşat, sor etsin sana. Bu gazelden ötürü Allah rahmet eder farmağını. Allah rahmet eder farmağını. Sahil olma. Salla ala Muhammed ve Ali Muhammed ve Acil Faraco. Bu da biliyor. Allah Muhammed Arman. Bu şarkı tanımıram ya. Ədaləti etdin hər vaxt sən bəyan imam Rizə Gəlişinlə nura gəldi bax cəhan imam Rizə İslamı sən müdafiə etdin hər vaxt hər zaman İslamın uğrunda ver fəda elədin can imam Rizə Sənin ölümünlə cəhan qəmək kədərə qərq oldu Fəryad etdi əhli müsəlman imam Rizə Bütün dinsizləri dinə sən gətirdin ey ağam Cəhan sənə görə ta Yaşadı sənə görə din iman imam Rizə Məhləmizdə sənin üçün gözəl meydan dikilmiş Çiçəkli baharə bənziyir meydan imam Rizə Sanki solmuşdu bahar Abi həyat bəxş etdin Sənin baxcana gəlməz heç vaxt duman imam Rizə Bugün sənin mövludundur biz bayram edirik Təntənə ilə düzəldirmiş hər yan imam Rizə Bugün sənin mövluduna hər kəs cəm olub gəlmiş Bizlərə bəxş etdin şöhrət ilə şan imam Rizə Yığışım məclisə şair, üləma, dindarlar Olublar hamısı mövludə mehman imam Rizə Meydanda olan o güllər qış gəlsə də heç olma Sənin nurun verir gülə baqı can imam Rizə Ədalət silahını qaldırdın hər vaxt göylərə
vermedin düşmene heç vaxt aman imam bize. Kafir koşununu dine yakın koymadın heç vaxt. Eyledin onları her vaxt viran imam bize. Her vaxt bizim bahçımızsan, ağamız, böyümüz, Peygamber ümmeti sen bize sultan imam bize. İmametin güneşi eyledi heyran herkesi. Senin yolunda ola İbrahim kurban imam Sen bilirsen şey, sen de bilirsen. Ya Allah, da bunu görüyorum. Buna bak, buna bak. Bir tane daha. Ya Allah, hazırsa hazırlar. Ya Allah. Düşü başım yere dipdim ben. Buna hazır bu taraf söyledi bir peyda. Dedi sana yere hu bileri hulla. Şimdi ağzım kaçırım bana. Dedi bak sürek hazır tarusu bulas. Lahaydı hazır sürek. Bu kadar da Allah'a yakın etsin farmanı. Babamızın selamatlığına selamat. Allah Şimdi yok, öyde öyde. Yarsa onun yarsa. Zahir! Ya Allah! Arkadaşlarımızın adından ve şimdi geldiğimiz toy o karvan şarlı evinde Maçlağa kent cemaati seyitler, orada konaklar vardı. Bildiler buraya gelirik. Onlar da bizden karşı elədi ki bizim dilimizden de bu mövlüddə olanları təbrik edirik. Biz onları təbrik edirik. Çox sağ olun. Biz de onları çox sağ ol deyirik sizin adınızdan və Seyid Övşən qardaşımızı hazır çox sağ ol deyirik. Hazır Zahir qardaşımıza çox sağ ol deyirik. Yəqin ki onlar gözəl səsləri ilə, sözləri ilə feyzə çatdırıblar sizi. Onlar bizim qardaşlarımızdır. Canımız ciğerimizdir inşallah. Həmişə bizim kiçikliğimize büyük kıymet verirler inşallah. Allah var eylesin. Yaxşı. Ne niye Hacı? Ana Hacı. Bak ha. Ne oldu buna? Diyan da diyan diye. Sağ olun. Allah var eylesin kardeşlerimizi. Ve biz çok yormayacağız sizi. Bir tane ya iki tane suru ancak okuyacağız. İnşallah. Çünkü bilirik ki Şam namazından sonra buradasınız, bayramdır, yorulmuşsunuz. Da biz de artık yorulmamız. Bir tane, belki de bir tane sürü okuyacağız. İnşallah bir tane ki. Seyit sağ olun, çok sağ olun. Ben gulam-i hanedanayım, padişahımdır Ali. Ben gulam-i hanedanayım, padişahımdır Ali. Könlümü kılmış münevver, mehrimahımdır Ali. İhtiyacım anıdır, püştü penahımdır Ali. Kıblegahımdır Muhammed. Secdegahımdır Ali. Mecnun dediler küstü, o Leyla değişildi. Eşrin yolu ayrıldı, o Sahra değişildi. Azadlığı serbest dilen, çaş baş edenler. Çaylar kimi coştu, odu derya, değişir dünyayı. Tarık kitap
kitabım yazdı o tarihini satanlar. Tarih kitabım yazdı o tarihini satanlar. Bir əsrdə dört dəfə əlifba dəyişildi. Xamın əlinə can verib səhv elədik biz. Düşdü onların nöqtəsi, məna dəyişildi. Allah. Geldiler hakdan bayanı, sırrı ağaz ettiler. Destes olsun. Geldiler hakdan bayanı, sırrı ağaz ettiler. Sözlerinden alemin mülküne pervaz ettiler. Alhamdulillah ya biz gedani mehremi raz ettiler. Kıblegahımdır Muhammed secdegahımdır Ali can ya. Vakıfı esraniye dadan tevafi kâbeyen, öyle ki ehli salati bildim ehli kıbleyem. Dergahında bunların ben bir Hüseyin'i bendeyem. Kıblegahımdır Muhammed, secdegahımdır Ali. Zahd edip canı körülden vurmuşum ben rehberi. Gezmerem dağda kimi ruhi zeminde serseri. Bir haber değil bu muammadan olandı bu peri. Kıblegahımdır Muhammed, secdegahımdır Ali can. Sağ ol, toyda bana okumurdu ya, maşallah, yapsa bak. 18 bin alemin içinde sultanlardır. Erse-i meydan içinde merdi meydanlardır. Baktığımca her nezerde gördüğüm onlardır. Kıblegahımdır Muhammed, secdegahımdır Ali. Masalayı terk edip bir dayan diyar ile rehlete. Hakim onlardır beyan irdeyip sireşki zata. O deyanlar uğrayar her du cahanda mahnete. Kıblegahımdır Muhammed, secdegahımdır Ali. Payazeldim padişahım Hasan Hulgi Rıza. Dünya büyük bade sertacım Hüseyin-i Kerbela'yım. Nuri eynimdür benim, Nuri İmam Zeynel İbayam. Kıblegahımdır Muhammed, secdegahımdır Ali. Zalim dilden bendeyi bakir gulam-ı Caferem. Zal dilden bendeyi bakir gulam-ı Caferem. Öyle kim ahl-ı salati bildim ahl-ı kibleyem. Dergahında bunların meyen bir Hüseyin'i bendeyem. Kibleyem.
secdegahımdır Muhammed, secdegahımdır Ali can, ya Ali can. Canı dilden bendeyi bağır gulam-ı Cafer'eyem, Musi Kazım Ali, Musa Rıza'ya çakereyem. Şah Tağı Yübbanəqi yolunda xaki kəmtərəyəm. Qibləgahımdır Muhammed, səcdəgahımdır Ali. Zümrəyi Nacidinus, həm əsqəriyə əsqəri. Məhdiyi sahib zamanə biz təvəllağ eyləriyəm. Həmdülillah eyləsini bu kulumuzda izleri. Kıblegahımdır Muhammed, secdegahımdır Ali. Kıblegahımdır Muhammed, secdegahımdır. Ey eden alemi didarına divane Hüseyin. Ey eden alemi didarına divane Hüseyin, hakkın aşıklarını şem'ine pervane Hüseyin. Senin herkes ki kapından kese bilmez bilirem, yığa dünyanı düşer her işi noksane Hüseyin. Nece ikdam elesin ağa vesvine aciz kalemim, söz beraber nece olsun dürü qəltanə Hüseyin. Qədr-i qiymət sənə